Görüşümüz devam edir səhər çağında. Maraqlı bir qonağımızla həm söhbət olacağıq. Çünki həm 2023-cü il Heydər Əliyev ili çərçivəsində görülən tədbirlərin bir parçası olaraq bu mövzu həm bizim diqqətimizi cəlb edir, həm də ümumiyyətlə klassik irsimizə, milli mənəviyyatımıza, ədəbiyyatımıza bağlılıq bu soy kökümüzdən, tarixi ənənəmizdən gəlir. Bugün elə bizimlə həm söhbət olan qonağımız da məhz bizim ədəbiyyata olan marağımız və Heydər Əliyevin ədəbiyyata inamı, qiyməti, onu dəyərləndirməsi və ədəbiyyatın xalq üçün gördüyü əvəzsiz xidmətlərdən çox ixtibasları var ki, elə ona toxunacaq Teymur müəllim. Bizdə həm söhbət olacaq bizimlə bərabər. Qonağımız? Qonağımız Azərbaycan Milli Elmlər Akademiyasının Məhəmməd Füzuli adına Əlyazmalar İnstitutunun baş direktoru, akademik Teymur Kərimlidir. Teymur müəllim, hoş gördük. Sabahınız xeyir. Sabahınız xeyir olsun. Mövzumuz bəllidir. Ulu öndər Heydər Əliyevin Azərbaycan ədəbiyyatına verdiyi töhfələr, onun Azərbaycan ədəbiyyatında ədəbiyyat nümayəndələrinə olan diqqəti, qayğısı, istər onların sosial rifahı olsun, istər onların yaradıcılığı olsun, sanki mükəmməl şəkildə bir ədəbiyyat bilicisi kimi onlarla həm söhbət olurdu. Bu mövzu ətrafında istəyirəm o detallara, xırdalıqlara toxunaq. Siz bu mövzu çox geniş mövzudur, həddən artıq geniş mövzudur. Yəni ki, Heydər Əliyev elə bir şəxsiyyət idi ki, təkcə ədəbiyyatla yox, ümumiyyətlə Azərbaycanla bağlı, Azərbaycan xalqı ilə bağlı, Azərbaycan tarixi ilə bağlı, Azərbaycanın bütün cəhətləri ilə bağlı hər şeyin bilicisi. Yəni, adam təəccüb edirdi ki, bu qədər informasiyanı bir insan özündən necə sıxışdıra bilər. Yəni, çox fenomenal bir şəxsiyyət idi. Və şübhəsiz ki, ədəbiyyat adamlarının da, ədəbiyyat yaradıcılarının da bəxti gətirmişdi ki, Heydər Əliyev onlara xüsusi bir diqqət göstərirdi, xüsusi bir qayğı göstərirdi və təkcə müasir ədəbiyyata deyil, əsasən klasik ədəbiyyata öz qayğısını əsirgəmirdi. Bu da təsadüfü deyil. Bilirsiniz, klasika elə bir elmdir ki, öz sahəsinə aid ən önəmli əsərləri, ən örnək olan əsərləri birləşdirir və cəmiyyət tərəfindən, tarix tərəfindən bu qəbul edilir. Bu mənada Azərbaycan ədəbiyyatının da çox böyük klasikləri var. Kitab-ı Dədə Qorqud bizim çox böyük klasik əsərimizdir. Nizaminin Xəmsəsi dünya şöhrətli bir əsərdir. Füzuli, Nəsimi və baxın, çox simvolikdir ki, Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin bizim klasiklərin yaradıcılığına həsr olunmuş illərdən sonra Heydər Əliyev ilini elan eləməsi onu göstərir ki, Heydər Əliyev birbaşa o klasiklərin varisidir. Yəni, Nizami, Nəsimi ilə oldu 19-cu ildə, sonra Nizami ilə oldu. Bu il Heydər Əliyev ili, o deməkdir ki, bu çox simvolik bir məna kəsb eləyir. Və mən deyərdim ki, Heydər Əliyevin özü bir klasikdir. Nəyə görə klasikdir? Ona görə ki, Heydər Əliyevin çox möhtəşəm bir əsəri var, çox məhəng bir əsəri var. Bu, müstəqil Azərbaycan Respublikasıdır. Və Heydər Əliyevin bu əsərinə görə o nümunəvi bir dövlət quruluşu, nümunəvi bir respublik yaratdığına görə diplomatiyanın, siyasətin, tarixin klasiki sayılır. Və onun da klasiklərə göstərdiyi hörmət, diqqət, qayğı əslində klasikin klasiklərə göstərdiyi hörmət. Elədir. Və əlbəttə ki, bu barədə çox danışmaq olar. Mən Nizamidən başlamaq istəyirəm. Yəni, Nizami bizim çox böyük sənətkarımızdır və bilirsiniz ki, onun barəsində mübahisələr var dünya ədəbiyyatşünaslığında və bir çox əsrlər boyu qərb ədəbiyyatşünaslığında Nizami İran şairi kimi tanınır. Yəni, nəyə görə? Ona görə ki, o əsərlərini fars dilində yazmışdır və buna görə də İran şairi kimi tanınır. Və Azərbaycan müstəqillik əldə etdikdən sonra ilk dəfə 18-20-ci illərdə Nizamini biz öz şairimiz kimi qəbul edirdik. Amma şübhəsiz ki, qərb ədəbiyyatşünaslığında hələlik Nizami İran şairi kimi tanınırdı. Və uzun 10 illər boyu Sovet dövründə, bilirsiniz ki, 41-ci ildə Leninqradda müharibə, blokada da olan Leninqradda Nizaminin 800 illik yubileyə keçirilmişdi. Ermitajın zirzəmisində, bombaların partlayışı altında, top güllələri altında. Amma öz vətənində onun yubileyi 47-ci, 48-ci illərdə keçirildi.
Yani müharibədən sonra keçirildi. Ve ondan sonra sanki Nizami onu buldu. Sanki Nizami Nizamiye qayıtmadılar. Nizamini layık olduğu səviyyədə öyrənmədilər. 1979-cu ildə Heydər Əliyevin Azərbaycan rəhbərliyi etdiyi dövrdə onun çox məşhur bir tarixi qərarı var. Nizami Hüsnü'nün öyrənilməsinin, təbliğinin və nəşrinin daha da yaxşılaşdırılması haqqında tədbir. O qərar. O qərardan sonra Nizami şünaslıq canlandı Respublikamızda. Birbaşa Heydər Əliyevin diqqət altında keçdi demək, Nizami haqqında tədbirlər. 1981-ci ildə Nizami 840 illiyi keçirildi. Heydər Əliyevin o vətəndaşlıq qeyrəti, o millət sevgisi, Azərbaycan sevgisinin təsiri altında. Və o vaxt bilirsiniz ki, Azərbaycan yarım müstəqil bir dövlət idi. Yəni, daha çox Moskvadan, metropoliyadan asılı idi. Və ona orada etiraz eləmişdilər ki, 840 illik axı yuvarlak bir rəqəm deyil. Bəli. O da demişdi ki, Nizami siz bilmirsiniz. Nizami elə böyük bir sənətkardır, elə dünya şöhrətli bir sənətkardır ki, onun yubileyini hər il keçirmək olar. Və 840 illiyi o təntənəli şəkildə keçirməyə nail oldu. Və ondan sonra Nizami'nin əsərləri çap olundu. Onun əsərlərinin yeni tərcümələri meydana çıxdı. Filoloji tərcümələr meydana çıxdı. Və şübhəsiz ki, Heydər Əliyev onu diqqətdən kənarda saxlamadı. Heydər Əliyev hətta Moskvaya gedərkən də çalışırdı ki, Nizami şünaslıq öz tempini, inkişaf tempini qoruyub saxlasın. Və öz xatirələrində, öz çıxışlarının birində deyir ki, mən Moskvaya getdim və tapşırmışdım ki, Nizaminin əsərləri Rus dilində yenidən çap olunsun. Amma deyir, əlbəttə ki, o demək, SSR Nazirlər Sovetinin sədrinin birinci muavini olaraq Heydər Əliyevin üzərinə bəlkə də Nazirlər Sovetinin sədrindən daha çox vəzifə düşürdü, daha çox iş düşürdü. Və bu işlərin, bu nəhəng işlərin ağırlığına baxmayaraq, o yenə də Nizamini nəzərdən qaçırmamışdı. Və deyir ki, mən zəng elədim Respublikaya, soruşdum ki, nə oldu Nizaminin əsərlərinin Rus dilindən nəşri? Dedilər ki, cavab verdilər ki, hazırlanır. Deyir, mən başa düşdüm ki, burada iş lənk gedir. Ona görə bu işi sürətləndirdim və Xudoşdin Literatura adlı nəşriyyat var Moskvada. O vaxt SSR dövrünün ən adlı sanlı nəşriyyatlarından biriydi. Orada Nizaminin 5 ciltli əsərləri çox nəfis şəkildə, poliqrafik səviyyədə çap olundu. Bu da əlbəttə ki, Heydər Əliyevin birbaşa xidməti idi. Tevim Bey, bax siz danışırsınız, bu klasik irsə olan münasibət və sevgi idi. Amma elə çağdaş ədəbiyyatımızın özünə də diqqət yetirsək, 80-ci illərdə xatırlayıram, sənət ədəbiyyat insanlarının ətrafında olmağı xoşlayardı bu insan. Onlarla bərabər olardı, onların sosial problemləri ilə maraqlanırdı. O yazıçılar da sevirdilər Heydər Əliyevi. Onun ətrafında olmağı, söhbət eləməyi, hətta onların foto şəkilləri də xatırlayırsan. Bəli. Mirvarid Dilbazi, Bəxtiyar Vahabzadə, elə əvvəldən də Mirzə İbrahimovdur, Rəsul Rıza. Ədəbiyyat şünas kimi onlardan diskusiya qururdu. Həm diskusiya, həm əsərləri o qədər fenomenal bir yaddaşı var idi. Həm xatırlayırdı. Oradan sitatlarla bərabər. Yəni, ədəbiyyata da bu insanın siyasi bir baxışı var idi. O sadəcə ədəbiyyat kimi baxmırdı bu işə. Buna bir ideoloji iş kimi baxırdı. Xalqın gələcəyi kimi baxırdı. Xatırlayırsınız, Dədə Qorqudun 1300 illiyini təşkil eləmək, dünya türklərini bir araya gətirmək kimi bir ideyanı ortaya qoymuşdu. Yəni, bu özü də bir əslində siyasi bir baxışdı. Və nə yaxşı ki, bizim həyatımızdan belə bir dahi ulu öndər şəxsiyyətin bir imzası var və xalqımız bununla çox fəxr edir. Və o ideologiyanın ənənələri hal-hazırda indi də davam edir. O türk birliyi, o türklərin möhtəşəmliyi, gücünün, əzəmətinin nümayişi. Sübut olundu ki, yəni kitab-ı Dədə Qorqud məhz türk eposudur. O türklərin və azərbaycanlıların o mirasıdır, bir irsidir, dünya ədəbiyyatına xas olan bir incisidir. Məhəmməd Füzulinin 500 illiyini xatırlayarsınız. Onun da Cavidin nəşinin Bakıya gətirilməsi. Yəni onun xüsusi Naxçıvanda bastırılmadı. Bütün bunlar əlbəttə ki, bir tarixi kadrlarla biz xatırlayırıq. Amma Teymur müəllim yəqin ki, onun təqiqatçısı kimi, bu irsin bilicisi kimi. Gələcəkdə necə bu ədəbiyyata olan hörməti, sevgini və ulu öndər irsini qoruyub saxlamaq bizə nəsib olurmu? Bilirsiniz, ədəbiyyat sadəcə bir vaxt keçirmək üçün yazılan əsərlər deyil. Bəli. Sadəcə bir estetik zövq almaq üçün yazılan əsərlər deyil. Ədəbiyyat ilk növbədə milli mentalitetin tərbiyəsi üçün lazım olan ideoloji vasitədir. Və
ve bunun liderliği çok derinden başa düştüğüne göre hakimiyete geldiğinin hele ilk illerinde bakın hansı respublikada hansı şairin yazısının yahut klasikin UNESCO seviyesinde yubileye kesilmişti. Evet. Azerbaycan'da Nesimi'nin yubileyi UNESCO seviyesine kesildi ve bu bir presedent idi başka respublikalar için. Ve Nesimi'nin demek yubileyi kesildi, ona heykeli koyuldu, eserler çap olundu, Nesimi hakkında tədqiqatlar yazıldı ve bütün dünyadan Nesimi şunaslar, klasik edebiyatı sevenler dəvət olundu Nesimi'nin yubileyinə. Ve hamıya Heydər Əliyev gösterdi ki, Azerbaycan halkı necə büyük bir halkdır ki, Nizami kimi, Nesimi kimi, Füzuli kimi dahiler yetiştirə bilir. Ve bakın, konuşumuz o öz Çini içerisinde özün demek çatladan bir konuşu millet kimi onların hansı klasiki var ve onlardan Mirzə Cəlil bir məqaləsində tarixləri də yoxdur. Mirzə Cəlil bir məqaləsində soruşur ki hansı böyük klasik yetirdiniz? Baxın bizim klasiklere ve siz bir mollaları var idi çeşitlerdi narikatsi. Onu da kişidi beləmişdilər tam boyda. İndi o da o sabun köpüğü kimi patladı getdi. Yani Heydər Əliyev başa düşürdü ki, Azərbaycan xalqı bu böyük klasikleri getiribsə, onun qiymətini global səviyyədə vermək lazımdır. Və doğrudan da verirdi. Əsirgəmirdi öz zəhmətini, o vaxtını, enerjisini əsirgəmirdi ki, Azərbaycan klasiklerini dünyada tanıtsın. Həm də mübahisəli məsələyə bir çözüm gətirirdi. Yəni, əgər Nəsimidən söhbət gedirsə, bu dahi Azərbaycan şairidir. Füzulidən söhbət gedirsə, bu Azərbaycan kitabı Dədə Qorqud kimə məxsusdur? Bunun özünə də bir işıq salınırdı əslində. Və xalqın böyüklüyü bir də bilirsiniz nədədir? Demək, mədəniyyətin keçmişliyi, böyüklüyü nədədir? Onun epos yaratmasında. Hər bir xalqın eposu yoxdur. Yani. Hindistan'da Ramayana Mahabharata var, ne bileyim Kırgızistan'da Manas var, Alpamış var, başka Almanya'da, başka bir Fransızlarda, başka bir Roland var. Bəli, bəli. Bütün halklarda epos yoktu. Epos yaradan halk büyük halktı. Ve Dede Qorqud da Azerbaycan halkın epos olduğuna göre Heydər Əliyev sübut edirdi ki, Azerbaycan halkının medeniyeti görür ne kadar qədim, ne kadar zengindi ki, o epos yaradabilir. Ve bu epos yazıya aldı. Hatta Türk dünyasının büyük yazıcılarından biri Çingiz Aytmatov'un oğlu Önder bəli, hakkında bir fikri var idi ki, Heydər Əliyev dünyavi şekilde tarixi, efsanevi bir insandı. Yani bunun şübhəsiz. Sosial olarak qeyd edirdi. Bayağı dediniz ki, yazıcılar, şairler onu çok sevirdiler. Yani onun da xüsusi bir cazibə qüvvəsi var idi. Onu yani ilk defa gören adam, onun ilk sözünü işiten adam ona vurulmaya bilməzdi. Yani bu kadar. Ve hayatı boyu da unutmurdu, onu bəli, hatırlayırdı. Bu kadar böyük bir taşı var idi. Teymur bəy, bak siz onu hatırlayırsınız, göz önüne getirirsiniz. Sənət insanları ilə görüşlərdən əlavə burada bir incə xüsusi nüans var. Əgər biz hər hansı bir işi tədqiq ediriksə, axtarırıqsa, demək olar ki, xüsusi mütəxəssisləri bu işə cəlb edirik. Nizami biliciləri, Füzuli araşdırmaçıları, yəni bu insanlar işə cəlb olunur və işlə məşğul olmağa başlayırlar. Çünki gəlin etiraf edək ki, böyük bir pauza yaranırdı. Bu insanlar unudulurdu və kənarda qalırdı. Tədqiqat işləri yığılıb bir ərsəyə gətirən bir iş görmürdük. Yəni bu insanları da yanına çağırırdı. Onlar da yəni işə cəlb eləmək bu özü də diqqət və qayğının nümunəsi idi. Hətta bilirsiniz onun bir yəni çıxışlarından birindən mən misal gətirmək istəyirəm. Deyir ki mən şagirdlərlə görüşdüm. Və şagirdlərə sual verdim ki, Nizamini oxumusunuz mu? Bəli. Çoxları mən təəssüf edirəm ki, çoxları oxumamışdı Nizamini. Füzulini oxumamışdı. Yəni bu nə deməkdir? Bu deməkdir ki, bu nəsil öz milletinin tarixini, ədəbiyyatını evet. tanımır. Və tanımırsa onu gələcəkdə necə təbliğ edə bilər? Necə böyük vətəndaş kimi yetişə bilər? Buna xüsusi fikir verir Heydər Əliyev. Və ona görə də müasir yazıçılara, şairlərə çox böyük diqqət göstərdi ki, onların əsərləri gənc nəslin tərbiyəsində öz rolunu oynasın. Baxın, hansı respublikada, Azərbaycan kiçik bir respublikaydı. Hansı respublikada bu qədər yazıcı şairə sosialist demək qəhrəman adı verilmişdi? Bəli, bəli. Heç bir, hətta Rusiyanın özündə o qədər yox idi və bir dəfə rusların biri sual vermişdi ki, Heydər Əliyev, axı Azərbaycan kiçik bir respublikadır. Heç Rusiyada tutaq ki, 5 sosialist demək qəhrəmanı yazıcı yoxdur. Siz
Diyorlar ki siz yaradı bilmirsiniz, size bunu ben neyim? Bizimkiler yaradılar ve onlar hak edildi bunu. Hatta paytaxta ve bölgelerimizde ucaldılan heykellerin, abidelerin ekseriyeti de Ulu Önderin hakimiyetinin birinci illerinde təsadüf edir. Yani klasiklerimize ucaldılan heykellerin ekseriyetiyle İdar Aliyevin gösterişi ve təlimatı Ve en maraqlı nüanslardan da biri 80-ci ildə, 80-ci illerde daha doğrusu Ulu Önderin hakimiyyeti illərində Şuşada keçirilən poeziya günü, bəli, Vaqif poeziya günləridir ki və sevindirici məqam odur ki, nəhayət 30 ildən sonra Şuşamızda məhz həmin o klassiklərin ənənələri davam etdirilir, orada klassiklərdən nümunələr səsləndirilir. Bax, burada da Ulu Öndərin missiyası payı çox böyükdür. Və burada mən ənənənin rolunu deyim sizə, ənənənin inkişaf istəyirəm, dinamikasını demək istəyirəm. Yəni ki, ilk dəfə Vaqifin məqbərəsi açılanda, Vaqif payızı günləri keçiriləndə, baxsanız orada bir şəkil var, çox tarixi bir şəkildir. Ulu Öndər qarşıda mikrofonunda çıxış edir və arxa planda cənab prezident dayanıb, gənc bir oğlan kimi. Və 30 ildən sonra o gəldi, mən də orada iştirak edirdim son Vaqif payızı günlərində. Gəldi, çox sevinclə raport verdi ki, mən çox xoşbəxtəm ki, atamın vəsiyyətini yerinə yetirdim və 30 ildən sonra həmin günləri bərpa elədim. Yəni, bu onu göstərir ki, tarix təkrarlandı. Şübhəsiz, Azərbaycan xalqı öz ənənələrini necə sadiqdir, öz ənənələrini necə qoruyur və necə inkişaf elətdirir. Və bu, əlbəttə, bizim dövlətçiliyimizin çox böyük bir şərtidir. Dövlətçiliyimizin möhkəmliyinin, dünya dövlətləri arasında öz layiqli yerini tutmasının çox böyük bir şərtidir ki, ənənə unudulmur. Ənənənin üzərində yeni əsərlər yaradılır, yeni nailiyyətlər, uğurlar uzaldılır. Və bu baxımdan əlbəttə ki, müasir Azərbaycan, müstəqil Azərbaycan, bayaq dediyim kimi, Heydər Əliyevin ən möhtəşəm əsəridir. Və bu əsərin yeni səhifələrini bizim cənab prezident çox böyük uğurla davam edir. Çox böyük uğurla. Yəni ki, baxın, Nizaminin 840 ildən sonra 850 illiyi keçirildi, 870 illiyi və nəhayət son Nizami ilini biz xatırlayaq ki, dünya səviyyəsində Nizaminin şöhrəti bir daha təbliğ olundu, bir daha göstərildi. Nizaminin əsərləri müxtəlif dillərə tərcümə olundu, müxtəlif miniatürləri çap olundu. Bütün bunlar əlbəttə ki, Azərbaycanın dövlətçiliyinin inkişafının şərtlərindəndir. Bu təkcə Nizami olan hörmət deyil. Bu bütövlükdə Azərbaycan xalqına olan hörmətdir. Azərbaycan tarixinə, Azərbaycan mədəniyyətinə olan hörmətdir. Və bütün bunlar əlbəttə ki, bizim Heydər Əliyev hələ yenicə başlayıbdır və qarşıda bizim görəcəyimiz çox işlər var. Tədbirlər var, layihələr var, sözsüz. İlin sonuna qədər hələ görəcək işlərimiz var. Bəli, Temin müəllim, bir müdrik kəlam var ki, bir milləti silahsız, topsuz məhv eləmək üçün onun dilidir, mədəniyyətidir, ədəbiyyatıdır. Əlindən alsan kifayət ki, o millət, o xalq, bəli, məhv olsun. Ulu Öndərin Azərbaycan mədəniyyətinə, Azərbaycan ədəbiyyatına verdiyi töhfələr Azərbaycan xalqının bax, günü bugün xalq kimi ayaqda durmağına böyük töhfələr verib. Təşəkkür edirik sizə. Təşəkkür edirik, Teymur müəllim. Çox xoş oldu söhbətiniz. Sözsüz ki, elə əvvəldə də dediyi kimi, Teymur müəllim saatlardan bu barədə söhbət eləmək olar. Vaxt məhdudiyyətindən sadəcə biz kiçik bir hissəsinə toxunduq. Xatırladım ki, qonağımız Milli Elmlər Akademiyasının Məhəmməd Füzuli adına Əlyazmalar İnstitutunun baş direktoru akademik Teymur Kərimli idi.